Salam, Səbail rayonu 91 saylı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. İnsanlar ta qədim dövrlərdə ilk odu təsadüfən ildırım çaxması zamanı əldə etməyə nail olmuşlar. Arxeoloqlar isə ilk ocaq qalıqlarının 400 min il tarixi olduğunu müəyyən etmişlər. Gəlin bugünkü dərsimizin mövzusunu böyük rus alimi Mikhail Vasilyeviç Lomonosovun sözləri ilə başlayaq. Kimya olmadan odun təbiətini öyrənmək və onu tətbiq etmək mümkün deyil. Maddələrin oksigenlə qarşılıqlı təsiri zamanı istilik və işıq ayrılması ilə gedən reaksiyalara yanma reaksiyası və ya sadəcə yanma deyilir. Yanma reaksiyaları sürətlə gedən oksidləşmə prosesidir. Hər hansı maddənin 1 molunun tam yanması zamanı ayrılan istiliyə yanma istiliyi deyilir. Vahidi kilojoul bölünsün moldur. Yanma istiliyini hesablayarkən reaksiyanın istilik effektini yanan maddənin əmsalına bölmək lazımdır. Maddələrin yanması üçün 2 şərt vacibdir. 1. Yanan maddənin alovlanma temperaturuna qədər qızdırılması. Hər bir maddənin öz alovlanma temperaturu vardır. Məsələn, ağ fosfor 40 dərəcə Selsidə, kükürt və oduncaq 270 dərəcə Selsidə, ağac kömürü isə 350 dərəcə Selsidə və s. alovlanır. 2. Maddə hissəciklərinin oksigenlə toxunması. Maddələr saf oksigendə yandıqda baş verən reaksiyalar havada yandıqda gedən reaksiyalardan daha sürətli olur. Çünki havanın həcmcə 5-də 1 hissəsi oksigendən ibarətdir. Təbiətdə istilik enerjisi almaq üçün müxtəlif yanacaq növlərindən istifadə edilir. İlk dəfə maye yanacaq növü olan neft bizim eradan 6000 il əvvəl Fərat çayı sahilində çıxarılırdı. Yanacaqlar aqregat halına görə 3 yerə bölünür. 1. Bərk yanacaq. Bura daxildir kömür, daş kömür, boz kömür, torf, yanar şirslər. 2. Maye yanacaq. Bura daxildir neft məhsulları, o cümlədən benzin, kerosin, ağ neft, qazoil, mazot. 3. Qaz yanacaq. Təbii qaz olan metan, neftlə birlikdə çıxan qazlar, o cümlədən propan, butan və s. qaz yanacağa daxildir. Qaz yanacaqlar bərk və maye yanacaqlardan bir sıra üstünlükləri ilə fərqlənir. Belə ki, qaz yanacağın çıxarılması ilə bir yerdən başqa yerə nəql edilməsi iqtisadi cəhətdən daha sərfəlidir. Bu zaman yanma prosesi tənzimlənir. Yanacağın tam yandırılması mümkün olur. Ətraf mühitin çirklənməsi aradan qalxır. Yanacağın dəyəri, onun istilik törətmə qabiliyyəti, yəni 1 kilogram yanacaq yandırılan zaman ayrılan istiliyin miqdarı kilojoulla təyin olunur. Yanacağın istilik törətmə qabiliyyəti isə yanacağın tərkibində olan karbonun miqdarına görə müəyyən edilir. Bəs görəsən ətrafımızda qəfil yanğın baş verərsə, onda nə etmək lazımdır? Yanma prosesinin qarşısını almaq üçün 1. Yanan materialın temperaturuna, alovlanma temperaturundan aşağı temperatura qədər soyutmalı. 2. Yanan materialın oksigen təminatını dayandırmalı. Hər hansı bir yanğını su ilə söndürdükdə su 2 funksiyanı yerinə yetirir. 1. Su yanan əşyanı soyudur. 2. Su buxarları yanan materialın oksigen ilə təminatını azaldır. Söndürmə işlərində sudan başqa adətən qumdan, torpaqdan, xüsusi köpükdən, yanğın söndürən və bəzi partlayıcı maddələrdən istifadə edilir. Yadda saxlamaq lazımdır ki, neft və neft məhsullarını, məsələn, benzini, kerosini, dizel yanacağını su ilə söndürmək olmaz. Belə ki, bu maddələr sudan yüngül olduğu üçün suyun səthinə qalxır və yanğın daha da şiddətlənir. Əgər yanğın kiçik bir sahəni əhatə edərsə, onda yanan hissə hava keçirməyən qalın adiyal və ya parça ilə, ağır palazla və s. ilə örtülməlidir. Əgər paltarınız yanarsa, onda özünüzü itirmədən
ekranda göstərilən əməliyyatlardan birinə əməl etməlisiniz. Belə hallarda siz özünüzü və yaxınlarınızı yanğından qoruya bilərsiniz. Bununla da biz sizinlə yanma, yanacaqların səmərəli yandırılması mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.